İndice işit silahlıları da bir Britanyalı jurnalistin girov saxlanıldığı videosunu yayınlayıblar. Elde edilen məlumatlara görə bu jurnalist 2012-ci ildə Suriyada girov götürülüb. John Cantilde adı. Həmin jurnalist bir neçə həftə əvvəl işit tərəfindən qətlə yetirilən Jim Fully ilə birgə girov götürülübmüş. Yayınlanan videoda danışan girov bu görüntülərin davamı olacağını deyib və bildirib ki, qərb mətbuatı işiti fərqli təqdim etdikcə onlar bizi öldürəcəklər.